Üstü bağlı borların zədələrini və su sızıntılarını təyin etmək üçün bütün səthi sökməyə və yenidən təmir etməyə artıq ehtiyac qalmadı. Xüsusi cihazlar vasitəsilə divarın içindən və döşəmə altından keçən su və kanalizasiya borularında zədə yerini dəqiq təyin edib və çox kiçik söküntü ilə problemi aradan qaldırırıq. Bu diagnostika istənilən növ səthin parket, kafel, metlaq və ya torpaq altında belə suyun sızmasını təyin edir. Bu növ xidmətlərdən yararlanmaq üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Ölkəmizin bütün bölgələrində 7 gün 24 saat xidmətinizdəyik.